Real intervyuya baxırsız, qeyd etmək istəyirəm ki, hazırda Azərbaycan Respublikasının Xarici İşlər Nazirliyindəyik və 20 dəqiqə ərzində müsahibim mətbuat xidmətinin rəhbəri Leyla Xanım Abdullayev olacaq və biz Azərbaycanın xarici siyasət prioritetləri, eyni zamanda erməni təxribatlarının səbəbləri və məqsədləri haqqda söhbət edəcəyik. Xoş gördük, Leyla Xanım. Təşəkkür edirəm ki, vaxt ayırdınız. Və Ermənistanın post-müharibə davranışlarını necə qiymətləndirirsiniz? Ümumiyyətlə, kapitulyasiya etmiş tərəf üçün nonsens deyil bu? Ünalə xəm, bugün bir reallıq yaranıb. Münaqişə sonrası yeni bir reallıq, yeni vəziyyət yaranıb bölgədə. Azərbaycan 30 ilə yaxın davam edən işğala son qoyub, ərazilərinin bir hissəsinin işğalına son qoyub və beləliklə də Azərbaycan ərazi bütövlüyünü bərpa eləyib və eyni zamanda Azərbaycan bununla yanaşı beynəlxalq hüququn aliliyini təmin eləyib. Azərbaycan bugünə kimi BMT-nin Təhlükəsizlik Şurasının qətnamələri başda olmaqla çoxsaylı beynəlxalq təşkilatların tələblərini yerinə yetirib. Həmin o məlum 4 qətnaməni həyata keçirib tək başına. Yəni, bugün əslində bu yeni reallıq dərk olunmalıdır hər bir kəs tərəfindən. Bu qələbədə qalib tərəf, bu müharibədə qalib tərəf, Müzəffər Ali Başkomandanın rəhbərliyi altında bizim qüdrətli Azərbaycan ordusunun əldə elədiyi qələbə, digər tərəfdə isə məğlubiyyətə uğramış, sizin dediyiniz kimi ağır kapitulyasiyaya uğramış Ermənistan tərəfidir. Ermənistan tərəfi əslində illərdir ki, həyata keçirdiyi təcavüz və işğal siyasətinin nəticəsi ilə üzləşib. Belə bir atalar sözü var, nə əkərsən, onu da biçərsən. Yəni, illər ərzində həyata keçirilən təcavüz, aqressiya, qeyri-qanuni fəaliyyətə son verildi. Və Azərbaycan əslində bu illər ərzində çox böyük strateji səbir nümayiş etdirdi. Əraziləri işğal altında olmasına rəğmən bu münaqişənin danışıqlar yolu ilə həllinə razılıq verdi. Amma nəticədə onilliklər sonunda Ermənistanın davam edən hərbi təxribatları bizi məcbur elədi ki, cavab reaksiyası verək və layiqli qələbə qazanıldı. Ermənistan tərəfi yaranmış bu vəziyyətdə reallığı dərk edirmi? Təəssüflər olsun ki, hələ ki biz bunu hiss eləmirik. Yəni, məlum məsələdir ki, bu ağır məğlubiyyətdən sonra Ermənistanda böyük siyasi böhran yaşanır, cəmiyyətdə böyük bir təlatüm yaşanır, bu siyasi böhran hələ də həll olunmayıb yeri gəlmişkən. Yəni, bunun nəticələri hələ cəmiyyətdə davam edir. Amma buna rəğmən, əslində, bu ölkədə bir düşünülmüş siyasət lazımdır ki, cəmiyyətin özünü sakinləşdirilsin. Yəni, mövcud bu reallığı izah eləsin əhali. Yəni, biz onu görmürük. Təəssüflər olsun ki, nə yaxın keçmişdən, nə də tarixdən nəticə çıxarılmayıb. Və elə bunun nəticəsidir ki, biz hələ də Ermənistan rəsmi dairələrindən bəzi revanşist açıqlamaları görürük, bəzi ağla sığmaz tamamilə əsassız fikir və bəyanatları müşahidə edirik. Məsəl üçün, güya ki, Azərbaycan bu əraziləri işğal eləyibmiş kimi və yaxud da ki, Azərbaycanın qanunu ərazilərində həyata keçirilən hər hansı bir səfərlə bağlı şərh vermək, etiraz bildirmək. Yəni, bütün bunlar onun göstəricisidir ki, reallıq dərk olunmur Ermənistan tərəfindən. Amma bunun belə bir məqamı da var ki, bu reallığı nə qədər gec dərk edərsə Ermənistan, bir o qədər də elə özünə zərər vermiş olur. Çünki yaranmış bu vəziyyət özündə yaranmış yeni əməkdaşlıq perspektivlərini də daşıyır. Çünki artıq işğal faktoru aradan qaldırıldığı üçün biz bunu demişik, biz münasibətlərin iki dövlət arasında münasibətlərin normallaşmasına gedə bilərik. Dövlət başçısı bunu ən ali səviyyədə bəyan eləyib, elan eləyib. Yeri gəlmiş ki, niyə İrəvan buna getmir, Leyla xanım? Onu izah edeyim, Yunari xanım. Yəni, bizim üçün əsas məqam, yəni biz niyə görə Ermənistanla münasibətlərimiz yox idi? Çünki bu dövlət müstəqilliyini qurduğu ilk gündən Azərbaycana qarşı təcavüz siyasəti həyata keçirib. İşğal faktoru davam etdiyi müddətdə biz təbii ki, hər hansı bir əməkdaşlıqdan, hər bir normallaşmadan danışa bilməzdik. Amma artıq işğal faktoru yoxdur. Azərbaycan öz ərazi bütövlüyünü bərpa edib və münaqişə də keçmişdə qalıb. Və biz gələcəyə baxırıq. Ümumiyyətlə, Azərbaycanın mövqeyinə bir fikir versək, bizim mövqeyimizdə, bizim yanaşmamızda hər zaman bir konstruktivlik olub. Bunun qarşılığında Ermənistanda hər zaman davam edən o destruktivlik elementləri təəssüflər olsun ki, bugün də sezilir, bugün də müşahidə edilir. Və biz yaranmış bu yeni vəziyyətdə mövcud olan əməkdaşlıq imkanlarının dəyərləndirilməsi mövqeyindən çıxış edirik. Çünki məhz bu yolla münasibətlərin normallaşdırılması nə deməkdir? Yeri gəlmişkən, bunun təməlində mütləq şəkildə beynəlxalq hüququn norma və prinsiplərinə əməl olunması, hörmət olunması dayanır. Çünki biz o zaman iki dövlət arasında normal hüquqi münasibətdən danışa bilərik ki,
Hər iki dövlət bir-birinin ərazi bütövlüyünü və beynəlxalq tanınmış sərhədlərinin toxunulmazlığını bəyan edirlər, buna hörmət edirlər. Yəni, bu olduğu müddətcə biz təbii ki, nasibətlər də normallaşar, sərhədlərin demarkasiyasından delimitasiya prosesini yekunlaşar və normal bölgədə sülh, təhlükəsizlik, əminamanlıq və dayanıqlı inkişaf üçün mühit yaranar. Bizim istədiyimiz budur. Lakin bunun qarşılığında təəssüflər olsun ki, onlara uzadılan sülh əlinə Ermənistan tərəfindən hələ ki cavab verilməyib. Bunun qarşılığında biz tamamilə əsassız bəyanatlar eşidirik, əsassız şəkildə qondarma status məsələsi gündəmə gətirilməyə çalışılır. Bununla bağlı yeri gəlmişkən, elə bugünləri biz Ermənistan Başnazirinin müavininin bu xüsusda dediyi bir fikrə açıqlama verdik, şərh elədik. Qondarma status məsələsi olmayana qədər Azərbaycanla sülh olmayacaq deyə belə bir fikirlər səslənir. Birincisi, status məsələsi ilə bağlı Azərbaycanın dövlət başçısı, cənab prezident bir neçə dəfə konkret şəkildə öz ismarıcını hətta beynəlxalq tribunadan belə verib. Ən sonuncu dəfə dünənləri bilirsiniz, cənab prezident şəhid ailələrindən və müharibə əhlilərindən görüş zamanı bu məsələyə də bir daha diqqət yetirdi və bəyan elədi ki, artıq Dağlıq Qarabağın statusu deyilə bir şey ola bilməz. Çünki bundan öncə də açıq şəkildə bildirilmişdi ki, status artıq tarixin, belə deyək də, yaxşı şəkildə desək, zibilliyinə getdi. Dağlıq Qarabağ adlı ərazi vahidi mövcud deyil artıq. Dağlıq Qarabağ yox, Qarabağ mövcuddur. Bilirsiniz, cənab prezidentin imzaladığı 7 iyul tarixli fərmanla Qarabağ iqtisadi zonası yaradılıb. Yəni, indiki şəraitdə hər hansı bir status məsələsini gündəmə gətirmək, bölgədə yarana biləcək sülhü bu kimi əsassız məsələlərlə şərtləndirmək elə birinci növbədə Ermənistanın özünə yaxşı heç nə vəd etmir. Amma Ermənistan nədənsə bunu daha tez-tez yəni, ortaya çıxarır. Təəssüflər olsun ki, bəli. Yəni, sizin dediyiniz o nonsens birinci sualınızda işləndirdiyiniz o ifadə ilə bura şamil olunmalıdır. Çünki yenə də dediyim məsələyə qayıdıram, problem ondadır ki, Ermənistan tərəfi mövcud reallığı hələ də dərk etməyib. Onlar keçmişdən hələ də lazımi nəticəni çıxarmayıblar. Başa düşürük, bir müddət öncə seçki qabağı mərhələ idi ölkədə. Yenə də dediyim o davam edən siyasi böhran amilləri nəzərə alınmalıdır. Amma artıq o seçki də bitib, yəni o seçki qabağı dövrün də bitdiyini nəzərə almalıdır. Ermənistan rəsmiləri açıqlama verərkən və bu populizmi bir kənara qoyub real məsələlərlə məşğul olmaq lazımdır. Çünki real məsələlər dedikdə nəyi nəzərdə tuturuq? Artıq konkret şəkildə bölgədə yaranmış o əməkdaşlıq imkanlarını, bölgədə yaranmış yeni vəziyyəti dəyərləndirmək, yeri gəlmişkən bölgədə yaranmış yeri vəziyyət deyərkən elə Ermənistan rəhbərinin özünün imza atdığı üçtərəfli bəyanatlar var. Bəli. Həmin o üçtərəfli bəyanatların müddəalarına düzgün şəkildə əməl olunmalıdır. Bu istər noyabrda, istərsə də bunun ardınca yanvar ayında imzalanmış, bu ilin yanvarında imzalanmış kommunikasiyaların açılması ilə bağlı verilən bəyanatlardır ki, bunların şərtlərinə, bunların müddəalarına düzgün əməl olunması elə bizim istədiyimiz dayanıqlı sülhü, təhlükəsizliyi, tərəqqini təmin edə bilər. Leyla xan, bir də qoşulma məhərəkatından bağlı istərdim danışaq. Ora üzv olan dövlətlərin xarici işlər nazirlərinin qarşısındakı çıxışını Azərbaycan liderinin həm də müharibə sonrası dövr üçün platforma hesab etmək olar. Yəni, istəyərdim bunu biraz geniş şərh edəsiz. İnari xan, qoşulmama hərəkatın məsələsi bu dəqiqə çox gündəmdə olan Bəli. Məsələlərdən biridir. İcazənizlə bir qədər iki hissəyə bölmək istəyərdim. Məncə də, çünki bu doğrudan çox genişdir və Azərbaycanın ora sədrliyi rəhbərlik etməyi yəni, çox önəmli. Tamamilə doğru buyursunuz. Yəni, biz bunu pandemiyada da gördük əslində. Bəli. İki hissəyə ayıraq. Birinci, Azərbaycanın sədirliyinə aydınlıq gətirmək istərdim. Çünki bilirsiniz ki, dünənləri bitdi Aralıq Konfransı Xarici İşlər Nazirlərinin qoşulma məhərəkatını və bu Aralıq Konfransının əslində məqsədi Azərbaycanın 21 ay ərzində bu hərəkatı elədiyi sədirliyi dövründə hansı işlər görülüb, çox tərəfliliyin inkişafı baxımından, üz dövlətlərin maraqlarının təminatı baxımından, həmçinin gələcək qarşıda duran perspektiv məsələlərinin müzakirəsinə həsr olunmuşdu və bu Xarici İşlər Nazirinin Aralıq Konfransı elə cənab prezidentin açılış nitqi ilə başladı. Görüşün yekununda siyasi bəyannamə qəbul olundu. Orada da çox vacib məqamlar var ki, onların üzərində bir qədər dayanmaq istərdim. Ümumiyyətlə, Azərbaycanın qoşulmama hərəkatına sədirlik dövrü əslində bitməyib. Biz bu mərhələnin elə əvvəllərindəyik, amma bunun özünü bir uğur hekayəsi adlandırmaq olar. Çünki sədirliyimiz baxmayaraq ki, çox mürəkkəb bir dövrdə başladı. Pandemiya dünya böyük çağırışlarla üz-üzə qaldı.
olmadı. Amma belə bir mürəkkəb dövrdə Azərbaycanın etdiyi sədirlik kifayət qədər çevik, kifayət qədər adekvat reaksiyalarla doluğunu idi. Çünki baxın, bir neçə məqamı sadəcə deyim, hansı ki bu məsələlər elə dünən qəbul olunmuş siyasi bəyannamədə də öz əksini tapdı. Azərbaycanın təşəbbüsü ilə pandemiya ilə mübarizə, COVID-19-da mübarizə ilə əlaqədar yüksək səviyyəli təmas qrupunun iclası keçirildi, onların iclası keçirildi. Həmin iclasda Azərbaycan Respublikasının prezidenti təşəbbüslə çıxış elədi. BMT Baş Assambleyasının məhz COVID-19-la mübarizəyə həsr olunmuş xüsusi sessiyasının çağırılması. Ötən ilin dekabrında bu xüsusi sessiya keçirildi, çağırıldı. Bu ilin mart ayında BMT-nin İnsan Hüquqları Şurasında pandemiya mübarizə çərçivəsində vaksinlərin, peyvəndlərin ədalətli şəkildə bölünməsi ilə əlaqədar qətnamə qəbul olundu və bütün bu proseslərdə Azərbaycanın sədrliyi və aktiv, fəal şəkildə iştirakımız xüsusilə qeyd olunmalıdır. Yeri gəlmişkən bunu biz elə çıxmasın ki, özümüz sədrliyi eləyirik, özümüz də özümüzü tərifləyirik. Xeyr, bu qətiyyən belə deyil. Dünən qəbul olunmuş siyasi bəyannamədə Qoşulmama hərəkatının bütün üzv ölkələri tərəfindən bu məsələlərlə əlaqədar Azərbaycana təşəkkür ifadə edildi. Yəni, həqiqətən də Azərbaycan sədirliyi dövründə, sədirliyin hələ heç yarısındayıq demək olar ki, amma təşkilatın özünün nüfuzunun artmasına, çox tərəfliliyin inkişaf etməsinə, təşkilata üzv ölkələrin maraqlarının beynəlxalq arenada təşviq olunmasına böyük töhfələr verib. Yəni, Azərbaycan bu təşəkkürü haqq edir. Bu bir reallıqdır, yəni, həqiqətən də belədir. Və bugün Azərbaycanın sədirliyi dövründə həmçinin qoşulmama hərəkatının 60 illik yubileyinin qeyd olunduğu bir ildir ki, bu təşkilatın təməlində də Bandung prinsipləri durur ki, bu Bandung prinsipləri beynəlxalq hüququn əsas prinsiplərlə demək olar ki, eynilik təşkil edir. Ərazi bütövlüyü, suverenlik, daxili işlərə qarışmamaq, müstəqillik, bəli və əslində Azərbaycanın əldə elədiyi qələbə, 44 günlük müharibə nəticəsində əldə elədiyi qələbə elə qoşulmama hərəkatının təməlində duran prinsiplərin təntənəsidir. Bunu cənab prezident öz çıxışında çox açıq şəkildə bəyan elədi. Cənab prezidentin çıxışını elə iki hissəyə bölmək olar. Birinci hissə məhz Azərbaycanın sədrliyi ilə əlaqədar olan məsələlərdə hansı işlər görülmüşdür. Yeri gəlmişkən, gələcək perspektivlərlə bağlı da cənab prezident artıq müəyyən təşəbbüsləri, ideyalar ortaya qoymuş oldu. Bunlardan biri də post-pandemiya dövründə qlobal bərpa işləri ilə əlaqədar BMT-nin yüksək səviyyəli panelinin yaradılması. Yəni, hər bir keçirilən iclasa baxsaq, orada yeni təşəbbüslər gəlir Azərbaycan dövlət başçı tərəfindən və reallaşan hər bir təşəbbüs əslində qlobal səviyyədə yüksək bir əhəmiyyət kəsb edir. Çıxışın ikinci hissəsində isə cənab prezident məhz bölgədə mövcud olan post-münaqişə dövrünün reallıqlarını qoşulmama hərəkatın üzv dövlətlərinə çatdırdı. Yeri gəlmişkən, qoşulmama hərəkatı bir daha vurğulayım ki, bugün dünyada BMT Baş Assambleyasından sonra ikinci ən böyük siyasi platformadır. Söhbət 120 dövləti birləşdirən Bəli. Böyük platformadan gedir. Və həmin çıxışında cənab prezident, siz çox yaxşı qeyd elədiniz sualınızda, post-münaqişə dövrünü xarakterizə edən bir platforma xarakterli tezisləri təqdim elədi. Reallıq nədən ibarətdir? Münaqişə sonrasında işğaldan azad olunmuş ərazilərimizdəki vəziyyət nədir? Burada həm bu illər ərzində Azərbaycanın tarixi, mədəni, dini irsinə vurulmuş ziyan qeyd olundu, zərər bildirildi. Həmçinin indiki vəziyyətdə bu ərazilərin bərpası ilə əlaqədar hansı işlər görülür? Həmçinin bu ərazilərin gələcək perspektivləri ilə bağlı fikirlər bölüşüldü. Yəni, və Azərbaycanın təbii ki, qələbəsinin bir daha vurğulamaq istərdim, beynəlxalq hüququn qələbəsi və qoşulmama hərəkatının özünün təməlində duran prinsiplərin qələbəsi olduğu vurğulandı və cənab prezident həmçinin öz çıxışında Azərbaycana bu mübarizədə, ədaləti uğrunda apardığı mübarizədə hər zaman dəstək olduğuna görə qoşulmama hərəkatına da təşəkkürünü bildirdi. Yeri gəlmişkən bir məlumatı da qeyd eləmək istərdim ki, bilirsiniz ki, Azərbaycan sədirliyi 2022-ci ildə bitməli idi. Ancaq Azərbaycanın sədirliyinin o qədər effektiv, uğurlu olması, həmçinin növbəti gələcək sədrin də bir il daha gec bu sədirliyi qəbul etməklə bağlı müraciətini nəzərə alaraq, qoşulmama hərəkatının bütün üzv ölkələr tərəfindən Azərbaycanın sədirliyinin bir il daha uzadılması müraciəti edilib. Və bu müraciət bizim tərəfimizdən müsbət cavablandırılıb ki, qəbul olunan siyasi bəyannamədə də bununla əlaqədar Azərbaycana xüsusi təşəkkür ifadə edilib. Yəni, qoşulmama hərəkatı uğur hekayəsidir deyərkən, mən məhz bu məqamları qeyd eləmək istəyirəm.
istərdim ki, amma sədirliyimizin hələ qarşıdan gələn 22-ci il, 23-cü il dilində uzadıldığı nəzərə alaraq qarşıdadır və qarşıdan gələn illərdə də çox böyük, ambisiyalı məqsədlərimiz var qarşımızda. Azərbaycan ümumiyyətlə qoşulmama hərəkatı çərçivəsində yeni-yeni elementlər daxil eləyir. Qoşulmama hərəkatının digər beynəlxalq təşkilatlarla əlaqələrinin yaxşılaşdırılmasında bir növ körpünün yaradılmasında böyük rolu var ki və mən əminəm ki, qarşıdan gələn illərdə də sədirliyimizin çox effektiv və məhsuldar nəticələri olacaq. Dediyiniz uğurlu hekayənin hələ düşünürəm ki, daha çox təşəkkür hissəsi çoxalacaq, uzanacaq. Bir də ki, Leyla xanım, diplomatik korpusun korpus nümayəndələrinin Şuşa səfəri haqqında istərdim. Bilirsiniz ki, bir neçə gün əvvəl bu oldu və mediada da yayımlandı, TV-lərdə göstərildi. İstərdim bu haqqda da danışaq. Bəli, 9 iyul tarixində həyata keçirildi. Əslində çox simvolik seçilmiş bir gün idi. Çünki bilirsiniz, 9 iyul Azərbaycan diplomatik xidmət orqanları əməkdaşlarının peşə bayramı günüdür və məhz həmin gündə Azərbaycanda fəaliyyət göstərən xarici diplomatik nümayəndəliklərin rəhbərlərinin Şuşa səfəri oldu. Ümumiyyətlə işğaldan azad olunan ərazilərə bilirsiniz ki, cənab prezidentin birbaşa tapşırığı ilə həm xarici media agentlikləri, jurnalistlər, həm də xarici diplomatların səfərləri təşkil olunur. Yəni bu bir ilk deyildi. Bugünə kimi artıq 6 ərazidə xarici diplomatlar olmuşdular. Həmin ərazilərdəki vəziyyətlə, dağıntılarla, həmçinin paralel olaraq bu ərazilərdə həyata keçirilən bərpa və quruculuq işlərindən tanış olmuşdular. Və bu növbəti səfərdə Şuşa şəhərinə oldu, Azərbaycanın mədəniyyət paytaxtına, əslində bölgənin incəsənət incisinə, mədəniyyət incisinə oldu. Məqsəd Şuşada olan vəziyyətlə bağlı. Yenə də qeyd elədiyim kimi, burada həyata keçirilən qeyri-qanunlu fəaliyyətin nəticələrlə bağlı birbaşa beynəlxalq ictimaiyyəti məhz öz nümayəndələr, diplomatların dili ilə tanış etmək idi. Və 46 ölkənin diplomatik nümayəndənin rəhbəri bu səfərdə iştirak elədi. Mənə elə gəlir ki, çox uğurlu bir səfər oldu. Bunu təbii ki, siz media nümayəndəsi olaraq səfirlərin özlərinin etdikləri paylaşımlardan belə bir nəticəyə gələ bilərsiniz. Bizim mesajımız, ismarıcımız hər zaman bir olub, çünki Azərbaycanın sözü də, əməli də hər zaman bir olub, dəyişməyib və istər Şuşa səfəri olsun, istər digər bölgələr olan səfərlərdə də Azərbaycan tərəfi öz ərazi bütövlüyünü təmin etdiyini və bu azad olunmuş ərazilərdə həyata keçirilən bərpa, təmizlik, minalardan təmizləmə işi olsun, quruculuq işlərinin əsas məqsədinin tezliklə öz evlərindən didərgin düşmüş yüz minlərlə Azərbaycanlı məcburi köçkünün öz torpaqlarına, öz doğma evlərinə geri qayıdışının təhlükəsiz və ləyaqətli şəkildə geri qayıdışının təmin olunduğunu göstərməkdir. Fikirləşirəm ki, səfər çox uğurlu oldu və məqsədimiz, ismarıcımız beynəlxalq ictimaiyyətə lazımi şəkildə çatdı. Doğrudan da Ermənistan tərəfinin tənbihlərinə baxmayaraq, bilirsiniz ki, Ukrayna Azərbaycandakı səfirinin tweet hesabında da yazmışdı ki, onu tənqid etmişdi Ermənistan tərəfi, həm də xarici diplomatlara da, yəni biraz tənbih etməyə cəhd göstərmişlər. Ümumiyyətlə çox qısa olaraq bir cavab istərdim. Varmı belə haqqları? Heç bir haqqı yoxdur. Burada bir kəlmə sadəcə yekunlaşdırmaq istərdim. Bugün söhbət Azərbaycanın beynəlxalq sərhədləri çərçivəsində olan ərazidən gedir. Bu əraziyə edilən hər hansı bir səfər, bu ərazidə keçirilən hər hansı bir tədbirlə bağlı nəinki etiraz, ümumiyyətlə bu məsələni şərh etməyə belə Ermənistan haqqı yoxdur. Təşəkkür edirəm Leyla xanım. Uğurlarımız bol olsun və qeyd etmək istəyirəm ki, hazırda Azərbaycan Respublikasının Xarici İşlər Nazirliyində idik və Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Leyla Abdullayeva ilə Azərbaycanın xarici siyasət prioritetləri haqqında danışdıq. Təşəkkür edirik Leyla xanıma və qeyd etmək istəyirəm ki, Realı izləməyə davam edin. Real intervyudan bu qədər.